Eric Rondolat dövlətimizin başçısına Azərbaycan da, o cümlədən işğaldan azad edilmiş ərazilərdə, Şuşa və Ağdam şəhərlərində həyata keçirilən layihələrin gedişatı və perspektivləri barədə məlumat verdi. Prezident İlham Əliyev Signifia şirkətinin Azərbaycandakı fəaliyyətini yüksək qiymətləndirdi. Bakı, Sumqayıt, Gəncə də daxil olmaqla artıq 11-dən çox şəhərin işıqlandırma sistemlərinin ağıllı layihələr, ağıllı həllər vasitəsilə həyata keçirildiyini xüsusi qeyd etdi. Bunun Azərbaycanın son illərdə yaşıl enerji siyasətinin dəstəklənməsi istiqamətində ciddi addımlardan biri olduğunu bildirdi. Qeyd edildi ki, bu yeni texnologiyalar nəticəsində elektrik enerjisi sərfininə ciddi şəkildə qənaət olunacaq. Signify şirkətinin baş icraçı direktoru diqqətə çatırdı ki, serverlər Azərbaycanda yerləşdirilməklə bütün bu şəhərlər ağıllı sistem vasitəsilə vahid mərkəzdən idarə olunacaq. Bu da Azərbaycanı əlavə enerji sərfiyatına qənaət imkanı yaradacaq. Erik Rondolat prezident İlham Əliyevə eyni zamanda Bakı şəhərində keçiriləcək fasad işıqlandırılması, Şuşada teləgüllərinin işıqlandırılması, aqrar sektorda reallaşdırılacaq layihələr barədə məlumat verdi. Bildirildi ki, artıq aqrar sektorda layihələrin icrasına başlanılıb. Bu istixanalarda məhsuldarlığın 2 dəfədən çox artımına gətirib çıxaracaq. Enerji sərfiyatına ciddi şəkildə qənaət olunacaq ki, bu da biznesin dəstəklənməsi baxımından xüsusi əhəmiyyətə malikdir. Sonda dövlətimizin başçısı bu layihələrin davam etdirilməsinin əhəmiyyətini qeyd etdi və Signifay şirkəti ilə Azərbaycanın aid hədiyyəti qurumları arasında əməkdaşlığın davam etdirilməsinin məqsədə uyğun olduğunu vurğuladı.